Mənə vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda 119 nömrəli maşının yaxınlığında iki otaqlı evimiz satışa çıxıb. Belə bir həyəti var, gördüyünüz kimi. İki otaqlıdır, qiyməti 25 min manatdır. Daxil olunduq evə. Bura mətbəxi. Bura bir otağı. Zalıdır. Qiyməti 25 min manatdır. Bu ikinci otaq. 119 nömrə marşrut yaxınlığından keçir. Günlər restoranın yaxınlığındadır. İki otaqlıdır, 25 min manat. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.